Polimer termini çoxlu sayda monomerlərdən və ya təkrarlanan manqalardan təşkil olunmuş makromolekulu xarakterizə edir. Polimerlərin xassələri ona təsir edən faktorların müxtəlifliyindən asılıdır. Hər bir monomer digəri ilə müəyyən əlaqə vasitəsilə birləşir. Polimerlər arasında intermolekulyar molekullar arası və intramolekulyar molekul daxili qüvvələr mövcuddur. Biz bu videoda polimerlərin iki sinfini öyrənəcəyik. Termoplastik və termoreaktiv polimerlər, həmçinin onların xassələri və bu xassələrin necə meydana çıxdığı haqqında da məlumat alacağıq. Plastiklər xam neftin fraksiyalı distillə məhsullarından alınmış monomerlərdən ibarət olan geniş çeşidli polimerlərdir. Sizə onlardan polietilen, polipropilen və hətta polivinil xlorid tanış gələ bilər. Həmçinin onların quruluşlarının necə yarandığını və həyatda istifadə sahələrini öyrənə bilərsiniz. İndi biz istinin bu polimerlərə necə təsir etdiyinə və bu təsir nəticəsində onların özünü necə apardığına diqqət yetirəcəyik. Polietilen, polipropilen, polivinil xlorid termoplastik polimerlərdir. Yəni onlar qızdırıldıqda yumşalır. Yumşaq və ya maye halda olan bu polimerlərə istənilən forma verərək onları yenidən bərkitmək mümkündür. Bu plastiklər gündəlik həyatımızda istifadə olunur. Pəncərələr, qapı çərçivələri, borular, məftillərin izolyasiyası, su keçirməz geyimlər və s. onlara kiçik bir misaldır. Polimerlər bir-biri ilə əlaqədə olmadığı üçün bu mümkündür. Daha yaxşı anlamaq üçün qaynadılmış ərişdə misalını vermək olar. Baxmayaq ki, ərişdələr sarılıb dolaşırlar, onlar bir-birinə əlaqə ilə bağlanmırlar. Bu polimerlər ərişdə kimi bir-biri üzərində sürüşə bilir və məhz buna görə onlardan düzəlmiş əşyalar yumşaq və elastik olur. Əslində bu polimerlər yalnız zəif molekul daxili qüvvə ilə qarşılıqlı təsirdə olurlar və qızdırıldıqda asanlıqla ayrılırlar, yəni aşağı ərimə temperaturuna malik olurlar. Termoplastik polimerlərə misal kimi polistirolu və politetrafluoroetileni də gətirmək olar. Termoplastik polimerlərdən fərqli olaraq, termoreaktiv polimerlər qızdırıldıqda yumşalmır. Bu termoreaktiv polimerlər bir-biri ilə çarpaz əlaqə ilə bağlanırlar. Sizcə çarpaz əlaqə bu polimerlərin xassələrinə necə təsir edir? Videonu saxlayın, fikirləşin və hazır olanda davam edin. Çarpaz əlaqənin iştirakı bütün strukturu sərtləşdirir. Termoreaktiv polimerlərin yaxşı nümunəsi vulkanlaşdırılmış rezindir. Rezin kauçuk ağacından düzəldilmiş izopren monomerlərinin polimeridir. Bu axıcı mayedir və əlcək, pozan və şarları düzəltmək üçün emal oluna bilir. O, həmçinin maşın və velosiped şinlərinin düzəldilməsində də istifadə olunur. Hərçənd o birinci vulkanizasiya olunmalıdır. Vulkanizasiya prosesi üçün kükürt əlavə olunur. Polimerlər disulfid körpüləri ilə əlaqələndirilir. Çarpaz əlaqələrin iştirakı polimerin gücünü olduqca artırır və o qızdırıldıqda asanlıqla yumşalmır. Buna görə də hansı sürətlə velosipedi sürün, şinlərin forması yenə də dəyişmir. Termoreaktiv polimerlərə köhnə televizorların hazırlanmasında istifadə olunan maddələri, güclü yapışqanın müəyyən növlərini gətirmək olar. Beləliklə, termoplastiklər yumşaqdır və qızdırıldıqda əriyir. Amma termoreaktivlər sərtdir, qızdırıldıqda yumşalmır, öz formalarını dəyişmirlər.